Değerli izleyiciler, biz Azerbaycan'ın en güzel köşelerinden biri olan Qəbələ rayonunun Qəmərvan kəndinə gedirik. Deyirlər, orada güzel bir şəlalə var, güzel bir yerler var. Gördüğünüz gibi dağ görsəniz, dağın üstünde hələ qar var orada. Çox sərindir, buludlar da görsünüz yəqin dağın üstünde. İnşallah ki ora qalxmalıyıq. Uğurlu olsun yolumuz, getdik. Derecesi 0 derece. Minus, soğuk, buz gibi. Şükür məsuliyyətinə, gör nə gözəl Azərbaycanımızın Allahdır, Allaha fəda olun. Gör nə gözəl rəssamlıq çəkib. İki dağın arasında ürək yaradır. Çox şükür Allahım. Çox, çox, çox. Yolumuza devam edeyim. Yolcu yolda gerek. Getti. Yolcu yolda Ona bak, bu ağacı görsen de güzeldi. Onu malla ineğler diyordu bu formada. Halbuki o ağacı şey şehirde 500 malda verirler. Bu ağacı görsen de güzel. Şey, dekoratif ağaç. Değerli izleyiciler, artık gelmişik. Gördük, dağın en ucqar bir yeridir. Qəbələ rayonunun Şahdağ Milli Parkı, Çömçəli Bulaq İstirahat Mərkəzi. Aşağıda bir yer var. Avtomobillə ora düşmək biraz çətindir. Bayaqdan götür-qoy edirik ki, görək ora necə düşək. Çox belə enişdir. Yoldu bir.
Ve orada deyirlər ki, elə bir su var ki, suyun yerdən çıxma dərəcəsi harasa mənfi 2 dərəcə, mənfi 3 dərəcədir belə. Yəni buzxanadan çıxan soyuq sudan belə soyuqdur. Çayın o tərəfində isə isti su var, isti su istirahat mərkəzi. Yerin içindən qaynar su çıxır, yəni o bədən allergiyasına görə, yəni bəzi şeylər görə müalicəvidir. Deməli artıq gördüyünüz o yaşıl dağdan sonra bir dağ var. O dağı da keçəndən sonra artıq ora Dağıstan sərhədi sayılır. Bura artıq sərhəddir, Dağıstanın sərhəddir, Rusiyanın sərhəddidir. Yəni orada biz də gələndə orada posta yoxladılar sənədlərimizi, adımızı bir yaxında. Dəyəriz vəzirik, birazdan ora qalxacaq, gözü sarı qalxılar. Arasa biz durduğumuz yerdən 800 metr hündürlükdədir. Amma orada yolsuzluqdur, avtomobil çıxmır. Biz ayağımızla qalxacaq ora. Orada bir cığır var. O dağın, hansı ki adamlar gedən yerin o tərəfində isti su var, qaynar su çıxır. Amma bu dəqiqə biz qaynar su yox, soyuq su dolduracaq. Burada elə bir su var ki, yəqin ki, soyuducuya su qoyandan sonra çaylanda bilirsiniz da necə olur. Termometrim yoxdur, çox heyif ki, baxın. Harasa suyun soyuqluğu mənfi 2-3 dərəcədir. Baxın, şüşərin baxın. Gördünüz, şüşərin üzrə necə dondu. İsti şüşəyə doldurduğum suyu. Baxın. Yəni, o dərəcədə soyuqdur. İçmək olmuyor. Möcüzəyə baxın, Allahın möcüzəsinə baxın. Allahın möcüzələri saysız hesabsızdır. Görün, bu boyda ağac, ağacın dairəsi ən azından 2 metrədir. Görün, o boyda ağac burada kökü havada necə durur? Salam dostlar, hoş gördük hər birinizi. Dostlar, bildiyiniz kimi biz Qəbələ rayonundayıq. Bu günləri Qəmərvan kəndindəyik. Burada çömçə bulaq deyirlər. Bura gəlmişik. Burada istəyirik yemək hazırlayaq yenə. Plovla pörtmə. Bir də piraşki istəyirik hazırlayaq. Örtmənin soğanı doğruyuruq, ay şəkilində. Yox.
rayonda ət nə qədər gözəldir. Həm iyisi, həm ətdən kəf çıxmır. Ət biraz qaynadıqdan sonra kəfini alırıq, soğanını vururuq. Çöldən yığmışıq buradan alçalar. Bunu alça əzməsi eləyirəm, yeməklə zapuska kimi. Biraz da kekli yotu tökürük. Alça əzməsinə əzdi, duzu, sarımsa, bir də reyhan. Olsa nanə də olar. Reyhan. Yerimiz məlum. Bu dəqiqə günür qazanın ağzını açıb bir gözəl qoxu gəlir yeməkdən. Təsəvvür edin dağ suyu, bulaq suyu. Dağ heyvanı, dağ kəklikli otusu, dağ havası bir möhtəşəm yeməkdən iyi gəlir. Valla, kaş ki bunu oradan ora çatdırmaq olardı. Ne kadar bulak suyu serin olsa da biz çayı ağır yeriz. Thank you.
Kiraşki xəmir qatıram. İnşallah ki burada alınar. Xəmirinə undur, duzdur, isti sudur, bir də ki mayadır. Dostlar, yerimiz olmadığından belə qabları aldıq yoldan, gətirmədik. Örnətdirini qoyun. Qaladın. Neçə dənəsini qoymuşam? 1, 2, 3 dənə. Onu da qoy. Ой, спасибо. Değerli izleyiciler, artık burada güney piraşki pişirir. Biz gördüğümüz dağa kalkmalıyız. Bu dağın o tarafında biraz uzakta çetin yerlerdir. İsti su deyilen bir yer var. Gelir size hemen o təbiyyatın güzel bir yerlerini göstermeye. Çetin de olsa gidiyoruz inşallah. Getdiyir amımız. Biz artık buradan ayrılırıq və gedəcək gördüyünüz o dağın başına. Gedirik sizə həmən oradakı olan isti plağı. Deyirlər ki, orada su qaynar çıxır. Qəbələrin ən maraqlı yerlərindən biridir. Çətindir, ora yalnız ayaqla qalxmaq lazımdır. Gedək görək necədir. Çox çətin prosesdir. Baxın, buranı böyle qalxdıq yuxarı, hələ qalxmalı xeyli. Yolda soldatlar durmuşdu. Bu arada keçəndə inşallah onlara verərik. Gəlin gözlə. Kıracaq mı oldu? Gözlü gözlü.
Hələ dağın yarısındayıq. Artıq yorulmuşdu ki, nə qədər yer gəlmişik. 130 şəhərlikdən gəlmişik aşağıda. Harasa bir 300 metr gəlmişik. Biz 2 kilometr yol getməliyik dağla. 2000 metr, o isə 2000, 4 kilometr ayaqla getməliyik. Dəyərli izləyicilər, qabağa yığdırmayın, yolda çox maraqlı hissələr ola bilər, hamısını çəkəcəm, kəsməyəcəm bu hissələri. Bura qalxmağa can lazımdır. Həqiqi təbii idmandır. Çox təhlükəli yerlərdir buralar. Baxın. Elə bildiniz. Çox təhlükəli. Yazılsın. Necə deyərlər? Welcome to Azərbaycan, Qabala. O yuxarıdan gələn su görsünüz yarğanı. Su buranı yuyub gətirib buradan belə kanallar açıb. Bundan bütün dağın ətəyi boyu beləcə düzülüb. Mən bir də burada görsəniz. Artıq belə qalmış dağın başına. Bütün qəbələ görsəni buradan, bütün qəbələrin dağları. Bu gözəlliyi görürsünüz. Bu gözəlliyi heç bir insan eləyə bilməz. Bu Allahın elədiyi gözəllikdir. Allahın yaratdığı ən gözəl rəssam Allahdır. Artıq demək olar ki, dağa qalxdıq. Ramil babasını əl eləyir. Nə gözəldir buralar. Bu Yamaçdan sonra o tərəf üzü Dağıstandır artıq. Artıq biz sərhədə yaxınlaşmışıq. Burada Pirajkinin kartofunu soyuram. Gedək, görə istisini tapa bilirikmi? Burada nə avtomobil səsi var, nə avtomobilin yanacağının tutusu var, nə burada
bir adi şəbəkə var. Telefon dalğası tutmur. Gördüyünüz bu ağaçları, bu dağların üstündə olan ağaçlara baxın, diqqətlə baxın. Onun hərəsi bir ağacdır, hərəsi bir böyük bir ağacdır. Görün nə gözəldir. Artıq 1500 metr yol gəlmişik. Hələ ki gedirik, görək tapa bilmirik. Burada bir adam yox ki soracaq. Dedilər ki bir cığır var oradan gedib tapacaqsınız. Yəqin ki inşallah həzətimiz yerdə qalmaz. Çox təhlükəli yerlərdir, uçurum hər yer. Aha. Bura uçurum. Ağacı yorsuz o. Gözlü ağacı orada. Qayanın üstünde bitip durup orada. Ehtiyatlı ol, çok qırağa çıxma. Deməli, dəyərli izləyicilər, bizə 2000 metr demişdilər, artıq 3000 metr gəlmişəm. Artıq irəliləmək istəmirəm, çünki ola bilsin, mən sərhədi keçə bilərəm. Sərhədçilər görə bilərlər məni. Ona görə də geri qayıtmaq istəyirəm, tapa bilmədim. Bəlkə də keçmiş yoranı, bəlkə də hələ çox qalıbdır. Çünki bir işarə, bir işarət yoxdur gün. Yəni, biz oranı tapaq. Çox təəssüf olsun. Qayda, görək orada. Deyirlər, başqa yerdə də bir isti su var. Bəlkə orada tapdıq. Ciyələyə bu. Balaca ciyələklər. Qaçdıqsa bədən açılır. Qarılır, nasıl
gel buradan çık. Yavaş yavaş ehtiyatlı ol. Hayır tapabilmedik, hayır. Belki de buralardadır, belki de geri çatmadık ora. Çok istiyordum o suyu görmedir. Gözümüz plastik tulka vardır ki. Deyir suya tulkanı salandı, tulkanı eridir. Yani o şey, basmasından olan. Biz ara kalkmıştık, bu. Bak bu dağı görürsünüz, bak bu, balaca. Biz onun başına kalkmıştık. Ev tapabilmedik. Deməli biz artık qayıtmışıq, çatmışıq bura. Orada su tapmadığımız için Nirami gizli çəkəcəkdi. Mən indi bunlara maraqlı şey eləmək istəyirəm ki, göy bu su yaşıldı. Yarpağı edəcəm, suyun içine tökəcəyim yani. Burada çaydan da su dolduracaq. İndi arkasını izleyin, görünü olacaq. Bu ne su? 2500 metre geçmiş yaşıl, suyun rengine bak. Yam yaşıl akı. Yüzü buz kimidir? Adamın elini tutuşsa yandırır, sarsa bir 40 derece istedim. Evet. Gel buraya. Gel Ayman. Ne var ki? Mucize de gör. Ay kıçalarımız kırıldı dağın. Bizi anladı sen öyle. Ay, tazı, 2500 metre gittik. Tapamadık ki tapamadık o bulağı. Şey bir çoban dedi ki orada bizim suyu var anı, çay yok. Orada bir tane hamam okşa bir şey vardı ben iki havuz. Bir orada değil mi? Yerin dedi suyu batırıptı onu kalıp onun arasında başka yerden al. Yorulduk. Kıraş değil miyim? Sen de çay içiyorsun. Ne var da Rami? Kıran için, kıran için çok güzel. Çaylar için. Burada da çekişlerimiz sona çatır. Ben çıkacağım. İnşallah ki bundan sonra da çok maraqlı videolar olacak. Azerbaycanımızın her bölgesi güzeldi. Qəbələ çok hoşuma geldi. Burada lap güzeldi. Rahat eləyənlərə can sağlığı versin, hamıya kismet olsun, gözəl. Qəbələ həqiqətən deyiləsi qədər varmış.